Amerika Birleşmiş Ştatlarında baş verən olaylar və bu olayların Azərbaycana hansı təsirləri ola bilər? Mən də sizi təşəkkür edirəm dəvət etdiyinizə görə. Amerika hadisələri, ümumiyyətlə, paralel olaraq Fransada da hadisələr baş verir. Çünki Fransada da bir neçə il bundan əvvəl bir qətl yada düşdü və eynən. Və istədiyim karantin dövrü Fransanın, Parisin belə deyək, şəhər ətrafında da bu hələ ABŞ-da baş verənlərdən qabaq belə bir narazılıqlar var idi, ixtişaşlar var idi. Və istər-istəməz bu başqa ölkələrdə yayılma təhlükəsi özündə təbii ki bir bulunur. Yəni bilirsiniz də indi 21-ci əsr informasiyasıdır. Tez xəbərlər yayılır və istər-istəməz insanlara təsir edir və bir yerdən başqa yerə yayılma ehtimalı var. Ona görə təbii ki bu Azərbaycanda da bu cür təhlükəli dövlət strukturları özündə görür və ona görə məncə bu son bu 2 gündə baş verənlər və bu gün baş verənlər məhz onun göstəricisidir ki polis öz bilərəkdən öz sərt simasını göstərir. Yəni, bilərəkdən yəni, özləri aparırlar, özləri çəkirlər. Çünki mənzilə girirsən, aparırsan, belə deyək, alt geyimdə və bunu kim çəkə bilər? Ya ev sahibi çəkə bilər, ya polis çəkə bilər və çox güman ki, polis çəkir və bu yayılır bu məsələlər. Biz dünən də bu haqda danışmışdıq. Bilirsiniz, bu elə bir məsələdir ki, burada %100 kiməsə haqq qazandırmaq olunma, %100 kimsə ittiham etmək olunma. Bizim zərəb ki, cəmiyyətimiz bölünüb. Dünən məsələn, %100 polisə haqq qazandıranlar da var idi, amma %100 vətəndaşları müdafiə edənlər. Düzdür, bugünkü hadisələrdən sonra polisə haqq qazandıranlar azalır və hətta polisə haqq qazandıranlar bugün üzr istəyirlər öz mövqelərinə görə. Bilirsiniz, bu elə bir məsələdir ki, burada polis daha ehtiyatlı davranmalı. Çünki polis dövlətdir. Bilirsiniz, paqondur. Formadır. Yəni, bilirsiniz, vətəndaş hansısa məsələlərdə haqsızlıq eləyir, belə deyək də, hansısa məsələlərdə inzibata xat edirsə belə, polis daha dözümlü, daha səbirli olmalıdır. Və məsələlərə bu cür yanaşılmalıdır. Mənə elə gəlir, polis bu cür davranmalıdır, amma biz əksini gördük, polisin elə bir ki, bir bilərəkdən öz sərt simasının göstərilməsini görürük. Və məncə bu nə ola bilər? Məsəl üçün, dünən bir xoşa gəlməz olay var, zibil atılmışdı polisin üstünə. Yəni ki, bu qınanmalı idi və mən tərəfindən, yəni bu qınanıldı, olmaz belə şey demək. Ola bilsin, kimlərsə hakimiyyətin daxilində də bu cür olaylardan istifadə edir və göstərmək istəyir, bax, görürsünüz, biraz yumuşalmağa yol verirsiniz, istirahatlar deyirsiniz və s. və ilə artıq başımızın üstünə zibil atırlar. Sabahsa ümumiyyətlə biraz da yumuşasa butulka atacaqlar və nə bilim nə edəcəklər. Ona görə bu cür qüvvələrin hakimiyyət daxilində əlinə bayraq vermək olmaz. Amma o demək deyir ki, bu cür qüvvələrin bu cür məsələləri belə deyək, öz xeyrinə təqdim etməsindən də dövlət istifadə edib belə deyək, vətəndaşları ilə bu cür amansız davranmalıdır. Biz belə bir məsələdir ki, burada gələk. Qızıl orta tapmalıdır. Həm dövlət vətəndaşla münasibətdə, dövlət avtoritetini qorumaq şərti ilə, amma vətəndaşla münasibətdə də maksimum yumuşaq davranmalıdır. Çünki nəzərə alaq, karantin dövrüdür, artıq üçüncü aydır, insanlar işsiz, insanlar evdə otururlar, bu istər-istər, bu hamısı nerviyə toxunulur, insanlar əsəbləşir, bütün bunlar nəzərə alınmalıdır. Hətta Amerikada olan bu olaylar da bu cür təqdim edilməyə başladı ki, iki aydır karantində insanlar oturur, yəni öz nervisini böyle çölə atırdılar, ona görə bu cür polisin bu davranışı, bu bütün bu nervinin çölə atılması da bir təkan oldu. Siz elə Azərbaycanda baş verən olayları elə Amerika ilə müqayisə etdiniz. Azərbaycanın da Amerikadakı kimi vəziyyət gözlənilə bilərmi? Bilirsiniz, hər yerdə, hər şeydə vəziyyət gözlənilə bilər. Məsəl üçün, iki ay bundan qabaq biz bir neqativ hadisə olunu deyirik ki, əşi ölkəni Suriyaya çevirmək istəyirik. Siz, məsəl üçün. Amma indi Amerika çevirmiş. Görün, Amerika artıq Suriyayə, bir ay bundan qabaq kimsə belə təsəvvür edə bilər ki, Amerika bu məsələdə Suriyayə müqayisə edilsin. Yox, bir xarabaxanaya çevirmiş ölkə ilə dünyanın birinci superdirəcə olası. Amma görürsünüz, müqayisə olunur. Ona görə hər şey baş verir. Ona görə də mən deyirəm, dövlət maksimum bu məsələlərdə ehtiyatlı davranmalıdır. Belə deyək, ölkədə bilərəkdən bu məsələlərdən sui-istifadə etmək istəyən qüvvələrə, istər hakimiyyət daxili olsun, istər digər qüvvələrə olsun, buna imkan vermək olmaz ki, vətəndaşların bu haqlı etirazından istifadə edib, belə deyək, öz məkirli planlarını həyata keçirsinlər. Çünki bilirsiniz, pis yaxşı dövlətimiz var.
Yəni pis yaxşı dövlətimizi qura bilmişik, güzel ərazi bütövlüyümüzü belə deyək, nəzarət ala bilməsək də dövlətimizi qura bilmişik. Yəni ki problem nə də olsa, problemin içində bir sabitliyi qura bilmişik. Biz bunlar hamısı dəyərlərdir, indiki müasir dünyada görürük. Dünyada nə baş verir. Ona görə və biz də nəzərə alsaq, hansı ölkələrlə qonşuluqdayıq, Ermənistanla müharibə şəraitindəyik, biz mono dövlət deyilik, bizdə bir düzdür, milli çoxluq türklər də olsa, amma digər çox millətli ölkəyik, bundan istifadə edilə bilər. Bizdə düzdür, dində, belə deyək, dövlət dini İslamda olsa, məhzəb baxımından bizdə təriqət baxımından fərqlilər var. Bütün bundan istifadə edilən, hər an istifadə edilə bilər və Ermənistan da durub düşman dövlət, hər an bundan da o da istifadə edə bilər. Bütün bunlar nəzərə alınmalıdır. Ona görə bu dövlətimizi hamımızın qorumağa çalışmalıdır. Onda belə qeyd edirsiniz ki, Azərbaycan-Amerika praktikasını gözünün önünə gətirməlidir. Təbii, təbii. Amerika praktikası da gözünün önünə gətirilməlidir. Digər praktikalar da gözünün önünə gətirilməlidir. Yenə deyirəm, məsələn, mən keçən dünən də bir verilişdə dedim, bir siz Türkiyə polisini götürək. Türkiyə polisini necə vətəndaşı sevir? Məsələn, vətəndaşı harasa gedəndə öz ailəsini belə polisə tapışır. Yəni, bizim polis elə bir xalqı etimadını qazanmalıdır. Amma bilirsiniz, bununla bərabər təbii ki, öz avtoritetində qorumaq şərti ilə. Yəni, başa çıxırız, bunlar hamısı elə bir məsələlərdir. Həm olmalıdır, həm dövlət avtoritetində qalmalıdır. İmkan verilməməlidir, təbii ki, polislə yəni, necə yəni, nə tənəyədə rəftar edirsə. Mən bunu da eləyinə. Amma polis buna rəhmin xalqı öz inamını, sevgisini qaytarmalıdır. Polislə xalq arada bu dərinlik, bu belə nifrət, bu inamsızlıq dərinliyi daha da çökməməli. Əksinə bu dərinliyi aradan yerə qaldırılmalıdır və bu inamsızlıq bu sevgiyə, inama çevrilməli, daha nifrətə yox. Amma bugünkü hadisələr təəssüf ki, daha da nifrətə çevrilir. Siz Ermənistan məsələsinə toxundunuz. Elə bu günlərdə Ermənistanın bir neçə vəzifəli şəxsi istifa verir. Bunların içərisində onların Milli Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Baş Qərargah rəisi. Bu istifadan Azərbaycan nə qazana bilər? Bilirsiniz, bu istifalardan Azərbaycan nə qazana bilər, bunu gedişat göstərəcək. Amma biz gözləməyək ki, Ermənistanda nələrsə baş verilsin, biz də bundan istifadə edirik. Biz istənilən halda ərazi bütövlüyümüzü təmin etməyik. Amma Ermənistanda biz karantin dövründə erməni cəmiyyətində bir Paşinyan iqtidarına bir narazılıq var idi. Bilirsiniz, onlar karantin dövründə ölü sayıdə, məsəl üçün, Azərbaycanla müqayisədə çox idi, yoluqlanmaq sayıdə. Məsəl üçün, bu, istər bu karantin dövrü iqtisadi sosial vəziyyəti Ermənistanda daha da, belə deyək, dərinləşdirdi. Paşinyan hətta, yəni ki, şayələr gəzəcək ki, Rusiya bu vəziyyətdən istifadə edib, Paşinyana qarşı bir hərəkətliyi yarada bilər. Ola bilsin, Paşinyan özünün hakimiyyətinin təhlükəsizliyi üçün, belə deyək, tam polisdən nəzarətə almaq üçün bu istifaları addım atıb özünə inandığı adamları yəni, polis həmən vəzifələrə gətirməklə, belə deyək, polis cinahxananı tam öz hakimiyyətinin təhlükəsizliyini qorumaq istəyir. Baxın, siz elə tez-tez polisə toxunursunuz, polis məsələlərinə toxunursunuz. Bəs Azərbaycanda polis ilə vətəndaş arasında qeyd etdiyiniz inamsızlığı kim və niyə yaradıb? Bilirsiniz, bu illərdə baş verib. Bu illərdə baş verib. İllərdir baş verir. Məsəl üçün, mən özüm çox polislə ünsiyyətdə olmuşam, polislə belə deyək də işte bu yaxşı ünsiyyət olmayıb, dəfələn siyasi fəaliyyətimi, inzibati xətalar almışam, cinayət işi olub. Yəni ki, bu bilirsiniz, illərdir bu baş verib, məsəl üçün, polisə qarşı inamsızlıq, polisə qarşı nifrət, polisə qarşı qorxu. Yəni bilirsiniz, İndi bunu artıq dəyişmək vaxtı. Yəni, vaxt var idi, bizdə MTN-ə qarşı deyilə bir münasibət var idi. Amma indi gördük son zamanlar DTX-ə qarşı əksinə. Əvvələ qara maska görəndə insanlar qorxurdular, amma indi qara maska görəndə hələ bir ki, insana bir qurtarıcı görülür ki, ha, qara maskalı oğlan gəlib bizi bu rüşvət xollardan, korrupsiyonerlərdən qurtaracaq. Məsələn, DTX bu özünə bir müsbət imic qaytarmağa başlayıbsa, niyə din də bunu eləməsin? Məsələn, din də onu eləyə bilər. Din həqiqətən də həqiqi cinayətkarlıqla, korrupsiya ilə, həqiqi belə deyək, ünsürlərlə mübarizə aparıb bu xalqına qarşı bu sevgini, inamı qaytara bilər.
Məsəl üçün, bununla din də bununla məşğul olmalıdır. Amma hələlik dinin fəaliyyəti təəssüf olsun ki, və əlaxısı bugünkü hadisələr, bugünkü kadrlar bu, məncə, dinin fəaliyyətində bir mənfili obrazı yaratdı və bu uçurumu daha da belə deyək, daha da uçurumu daha aşağı apardı, aşağı yuvarladı.